Bugün tam fərqli bir məkana gəlmişik, Duz şəlaləsinə. Hər kəs buz bağlayan göllər, şəlalələr görüb, lakin duz bağlayan şəlalə görməyib. Biz də görməmişdik, gəldik, çəkdik və sizə göstərmək üçün. Elə isə başlayaq. Ərazilər təkcə palçıq və qumdan ibarət deyil. Torpağa qarışan duz sanki ayrı bir çalar qatır bu yerlərin rənginə. Hava çox soyuqdur, yağmurludur, küləklidir, lakin heç bir təbiət hadisəsi bizim duz şəlaləsini görməyimizə mani olmaz deyib, tam da mənbəyə yaxınlaşdıq. Deməli, duz layının altından axan su yer səthinə çıxaraq burada buxarlanır və duzla qarışaraq duz şəlaləsini əmələ gətirir. Bir faktı da qeyd etmək yerinə düşər ki, bu şəlalə yayda bir başqa, payızda daha başqa, qışda isə tam fərqli olur. Xanım Rüstəmzadə, Bəhrü Sənifəyev, xəbərlər.